Əbruhu və Rasulə məbəd. Namazla bağlı olan zikirlərdən İmam Müslim rahimehullah öz səhih əsərində Abdullah ibn Abbas radiyallahu anhümədən hədis gətirir və deyir ki, Kəşəfə Rasulullah sallallahu aleyhi və səlləm الستارة والناس صفوف خلف أبي بكر رضي الله عنه Peyğəmbər sallallahu aleyhi ve sellem pərdəni açır və insanlar Abu Bəkir radiyallahu anhın arxasında səfə düzülmüşdülər. فقال أيها الناس إنه لم يبقى من مبشرات النبوة إلا رؤيا صالحة Ey insanlar, peyğəmbərliyin mübəşşiratından, yəni bir növ əlamətlərindən salih röya, yəni salih yuxu, müsəlmanın gördüyü salih yuxu və yaxud da ona görünən yuxu qalmışdır. Ələ və inni nuhitu ən əqra'l Qur'an rakiən bilin və agəun ki, rükuda ikən mənə Qur'an oxumaq qadağan edildi. Yəni, rükuda Quran oxumaq qadağan edildi. Fəəmmər rüku fəəzzimu fihi Rabb əzzə və cəl. Rüküya gəldikdə, rüküda Allaha təzim edin. Və əmmə sücud fəctəhidu fiddua. Amma səcdəyə gəldikdə isə səcdədə dua edin, duada çalışın. Fəqəminun ən yüstəcəbə ləkum, yəni belə etsəniz, duanız qabul olar, qabul olmağa daha yaxın olar. Fəqəd avdaha nəbi sallallahu aleyhi və səlləm fi hədəl hədith mə yaxtassu bihi hədəni hüqnəni azimən. Bu hədistə Peyğəmbər sallallahu aleyhi və səlləm bu iki böyük dayağa nə aiddir, nə deyilməlidir onları bəyan etdi. Hansı ki namazın dayaqlarından rüku və səcdədir. Onun hər ikisinə münasib zikri öyrətdi. Rükuda Quran oxumağı qadağan etdi. Liannahumə halatə zullin və xudu'in və tadamunin və inxifad. Çünki həm rüku və həmçinin də səcdə halı insanın Rəbbinin qarşısında müti olduğu, zəlil olduğu bir haldır. Və ona görə rükuda buyurulan zikir odur ki, Allahı təzim etmək və ənəhu subhanəhul azim, həqiqətən Allah-u Teala əzəmətli, Allah münəzzəhdir naqiz sifətlərdən, əlləzi ləhu cəmi'ul məani əl-azaməh vəl-cəlal, bütün əzəmət və cəlal mənaları hamısı ona aiddir. Fəl-quvvə vəl-izzə vəl-kəməl vəl-qudrə və səətil ilm, deməli, qüvvət, izzət, qüdrətin kamilliyi, elmin genişliyi, elmin kamilliyi və şan, şöhrət, bütün bu vəsflər, böyüklük, təkəbbürlük Allahın vəsfidir. Və ənəhu lə yəstəxiqqü əhədun ət-təazimə və təkbirə və iclər və təmcirə qayrə və Allahdan başqa bir kimsə təzim olunmağa, ucaldılmağa layiq deyildir. فَيَسْتَحِقُ عَلَى الْعِبَادِ اَنْ يُعَظِّمُهُ بِقُلُوبِهِمْ وَأَلْسِنَتِهِمْ وَأَعْمَالِهِمْ Və ona görə insanların üzərinə düşən vacib olan odur ki, Allahı təzim etmələri həm qəlbləri ilə, həm dilləri və həmçində əməlləri ilə. İbn-i Qayyim Rahimullah buyurur ki, فَأَفْضَلُ مَا يَقُولُ الرَّاكِعُ عَلَى الْإِطْلَاقِ سُبْحَانَ رَبِّيَ الْعَظِيمِ Ümumiyyətlə, rükuda olan insanın dediyi, rükü halında dediyi ən əzəmətli zikir Sübhana Rabbiyal Azim zikridir. Əzəmətli Rəbbim münəzzəhdir və yaxud da əzəmətli Rəbbimi tənzih edirəm indiki zamanda. Fə innallaha Sübhanehu əmaral ibad bizəlikə və ayyinəl məbləq anhu səfir beynəhu və beynə ibadi hədəl məhalli hədəl zikr ləmmə nəzələt fəsəbbih bismi rabbikəl azim. Allah Teala bəndələrinə bunu əmr etmişdir. Bunu Peyğəmbər sallallahu aleyhi və səlləm vasitəsilə yəni çatdırmışdır.
Necə ki, ayə nazil olduğu zaman Vaqiə surəsində Fəsəbbih bismi rabbikəl azim, əzəmətli Rəbbinin adını tənzih et. Peyğəmbər s.ə.v. buyurdu ki, İc'əluhə fi rükû'ikum. Bunu rükunuzda edin. Yəni, təzimi. Və bil cümlə fəsirru rükû'i ta'zimur Rabb. Yəni, ümumiyyətlə, rükunun sirri Allahı təzim etməkdir. Qəlblə, insan halı ilə və həmçinin sözü ilə. Ona görə Peyğəmbər s.ə.v. buyurur ki, Əmmər rükû fəazimu fihi Rabb. Rükuya gəldikdə, rükuda Allahı təzim edin. Necə olur? Sübhənə Rabbiyəl azim. Və əmməs sücud və huvə həli qurbu min Allah. Səcdəyə gəldikdə isə, səcdə qulun Rəbbinə yaxın olan anı, yaxın olan halıdır. Və bu da həmçinin mütlik, zəlillik halıdır. Allahın qarşısında sınma anıdır. Fəyüşra'u lilmuslim fih ən yukfira minəd-dua. Və buna görə də səcdədə buyurulan, məşru olan odur ki, müsəlman duanı çoxaltmalıdır. Və dua fi hədəl məhəl əqqarab ilə icabə. Yəni, bu yerdə dua etmək qabul olunmağa daha yaxındır. Necə ki, Səhih Müslimdə, Əbu Hüreyrə radiyallahu anhdan gələn rivayətdə, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, Əqrabu mə yəkunul abdu min rabbihi və huvə səcid. Qulun Rəbbinə ən yaxın olduğu hal səcdə halıdır, səcdə anıdır. Fəəksiru dua və orada duanı çoxaldın. Və fil hədithin mütəqəddim qal aleyhissalatü və səlam, əvvəlki hədisdə Peyğəmbər sallallahu buyurur ki, Və əmmə sücud fəcdəydu fid dua. Səcdəyə gəldikdə və səcdədə duada çalışın. Fəqaminun ən yüstəcəbə ləkum və sizin duanızın qabul olunması layiqdir, yaxındır. Liənnəl əbdə əqrab mə yəkun min Rabbi və huvə səcid. Çünki qulun Rəbbinə ən yaxın olduğu hal səcdə halıdır. Bu hallar içərisində ən əfzəl hal, ən əfzəl an sayılır. Çünki Allaha ən yaxın olan haldır. Və lihədə kənə dua fi hədəl məhəl əqrab ilə icabə və buna görə də belə bir halda İnsanın dua etməsi qabul olmağa, icabətə daha yaxındır. Və minəl ədiyyətil məəthur anin nəbi s.ə.v. fi sücud. Səcdədə varid olan, yəni Peyğəmbər s.ə.v. gələn dualardan biri də odur ki, Ayşə anamızdan gəlir, deyir ki, Fəqəttu Rasulallahi s.ə.v. leylətən minəl firaş. Bir gecə Peyğəmbər s.ə.v.i yatağımda itirdim, yəni axtardım. Fəltəməstuhu fəvəqaət yedi alə batni qadəmi. Yəni, o vaxt işıq yox idi, yəni. Və burada alimlər, yəni həmçinin fayda olar çıxarır. Sufilərə rədd. Sufilər deyir ki, Peyğəmbər s.ə.v. nur idi, işıq saçırdı. Əgər işıq saçırdı, belə əlinə axtarmaya ehtiyac olmaz. Yəni, Peyğəmbər s.ə.v. yəni bəşərdir, insan evladıdır. Və həmçindik əlimlə axtardım. Fəvəqaət yedi alə batni qadəmiyi və huvə səcid. Və onu axtararkən əlim onun iki ayağının ayasının üzərinə düşdü. Peyğəmbər s.ə.v. yəni səcdə halında deyir ki, əlim onun iki ayağının üzərinə düşdü. Buradan nə fayda çıxarılır? Buradan çıxarılan faydalardan bu ləfzdə, yəni qadının kişiyə toxunması dəstəmazı pozmur. Əgər pozsaydı dərhal çıxardı. Və ikinci, səcdədə ayaqlar yanaşı olur. Çünki deyə, əlim iki ayağının üstünə düşür. Əgər aralı olsaydı, iki ayağının üstünə düşməzdi. Və hümə mənsubətən, yəni dik idi Peyğəmbərin ayaqları səcdədəkən. Və huvə yəqul və bu duanı oxuyurdu. Allahümmə əudu bir rıdakə min səxatik. Allahım, sənin qəzəbindən, sənin rizana sığınıram. وَبِمُعَافَاتِكَ مِنْ عُقُوبَتِكَ Sənin cəzandan, sənin afiyyətinə sığınıram. وَاَعُوذُ بِكَ مِنْكَ Səndən sənə sığınıram. Səndən sənə sığınıram. لَا اُحْصِي ثَنَاءً عَلَيْكَ Səni haqqıyla lazımınca tərifləyə bilmərəm. أَنْتَ كَمَا أَثْنَيْتَ عَلَى نَفْسِكَ Və sən öz özünü təriflədiyin kimisən. وَقَدْ دَلَّ هَذَا الْحَدِيثُ عَظِيمٌ عَلَى أَنَّهُ لَا مَفَرَّ إِلَّا إِلَى اللَّهِ Yəni, bu əzəmətli hədis dəlalət edir ki, insanın Allahdan başqa qaçacağı yeri yoxdur.
وَلَا مَلْجَى مِنْهُ إِلَّا اِلَيْهِ Allah'tan başqa sığınacağı yer yoxdur. فَأَزِمَّتُ الْاُمُورِ كُلُّهَا بِيَدِهِ İşlərin hamısı, işlərin hər birinin ixtiyarı, yüyəni onun əlindədir. وَنَوَاصِ الْعِبَادِ مَعْقُودَةٌ بِقَضَائِهِ وَقَدَرِهِ Və insanların ixtiyarı, navas əslində kəkil deməkdir, amma mənə ümumi mənası, yəni insanların ixtiyarı Allahın qəzə və qədərinə bağlıdır. Əl-əmru kulluhu ləh, işin hamısı onun üçündür və əmir onundur, həmd, həmdə layiq olan odur, mülk onundur. Vəl-xeyru kulluhu fi yədeyh, xeyirlərin hamısı onun əlindədir. Fəminhu ta'aləl məncə və ileyhil məlcə, qorunma onun tərəfindəndir və sığınacaq yer odur. Və bihə əl-istiadətü min şərri mə huvə kainun bi məşiətihi və qudrəti. Allahın qudrəti və məşiəti ilə baş verən hər bir şeyin şərrindən sığınma onadır. Fəl-iadətü fi'luhu və istiadətü minhu. Yəni, qorunmaq Allahın feylidir. Amma sığınmaq isə ondan olur, ondan ona olur. Və hədə kullu təhqiqun littəvhidi və qədər. Bütün bunların hamısı həm tövhidi və həmçində qədəri doğrultmaqdır. Və ənəhu lə rabbə qayruh. Ondan başqa rəb yoxdur. Və lə xaliqə sivah. Ondan başqa xaliq yaradan yoxdur. Və lə yəmlikul məxluqu li nəfsihi və lə li qeyrihi durran və lə nəf'an və lə məvtən və lə həyətən və lə nüşura. Yəni, heç bir məxluq nə özünə, nə başqasına bir zərərə, mənfəətə, ölümə, həyata, dirilməyə qadir deyildir. Bəlil əmru kulluhu lillah, işlərin hamısı Allaha aiddir. Leysə li əhədin siva minhu şey, başqasından heç nə yoxdur. Və qovlu fi xitəm hədə dua və həmçin bu duanın sonunda Peyğəmbər s.ə.v. deyir ki, Lə uxsi thənəən aleyk, əntə kəmə əthnəytə alə nəfsik, mən səni haqqı ilə lazımınca tərif edə bilmərəm, sən öz-özünü təriflədiyin kimisən. Deməli, burada alınan məna nədir? İ'tiraf bi ənnə şə'nə Allahi subhanəhu və azamətəhu və kəmələ əsmaihi və sıfəti a'zam və əcəl min ən yuxsiyə əhədu min l-xalq. Burada həmçin etiraf keçir. Yəni, etiraf ona keçir ki, Allah Teala'nın şanı, əzəməti, adlarının, vəsflərinin, sifətlərinin kamilliyi insanların saydığından qat-qat böyükdür, ucadır. Əv yəbluğa əhədun həqiqətə sənə aleyh qeyrəhu subhanə. Yəni, Allahdan başqa heç kəs Allahın tərifinin mahiyyətinə çata bilməz. Və həmçinin səcdədə olan dualardan Müslimdə keçir, Əbu Hurayrə radiyallahu anhudan, Ənə Rasulallah sallallahu aleyhi və səlləmə kənə yəqulu fi sucudi. Peyğəmbər sallallahu aleyhi və səlləm səcdəsində deyərdi. Allahumma əğfirli zəmbi kulləh. Allahım, mənim günahımın hamısını bağışla. Diqqəhu və cilləhu, əvvələhu və axirəhu və alaniyyətəhu və sirrəh. Deməli, burada zəmbi kullə, zəmbi təkdə gəlir, amma təkdə gəlsə də bütün günahlar nəzərdə tutulur. Çünki ərəb dilində bir qayda var ki, mudaf-mudaf iləyə olarsa, əgər tək söz izafı olarsa, o, yəni, hər şeyi əhatə edir, yəni, ümumiliyi bildirir. Necək, məsələn? Misdaha da yaxşı başa düşülməsi üçün Allah Teala buyur ki, وَاِنْ تَعُدُّ نِعْمَةَ اللّٰهِ لَا تُحْسُوهَا Ni'mə nədir? Təkdir, deyil mi? Allahın nimətini sayacaq olsanız, sayı qurtara bilməzsiniz. Nəyi bildirir? Çoxluğu. Sayı qurtara bilməzsiniz bir nimət olmur ki, deməli, ona görə ərəbinə qayda var. Ni'mət Allah, Allahın niməti deyildiği zaman ləfz təkdə olsa nəyi bildirir? Nimətləri. Və burada da həmçinin zəmbi deyildi. Allahın günahımı bağışla, yəni tək günahı yox, yəni günahlarımı bağışla. Fihədə dua ləyəti taləb əl-ğufran alə cəmiyyə zunubil abd mə aliməhu minhə və mə ləm yələmhu. Deməli, bu duada insanın bildiyi və bilmədiyi günahların bağışlanması keçir. Çünki bu məqam, yəni yalvarma, insan öz acizliyini, qulluğunu, kasıblığını, möhtaclığını izhar etmə məqamıdır, yəni səcdə anı. Ona görə İbn-i Qayyim Rəhmə buyurur ki, yəni bizim bilmədiyimiz günahlar bildiklərimizdən qat-qat çoxdur. Və həmçinin unutduqlarımız xatırladığımızdan daha çoxdur. Fənəsəbə dikrətlən vəalət yətubul abdu minhə təfsilə və buna görə bu duada da artıq o hər növ demək olar ki, insanın tövbə edəcəyi günahların növləri
xüsusilə zikr olunur. Diqqahu və cilləhu əvvəlahu və axirə və alaniyyətə və sirrə. Hədə əbulə və əhsən minəl icazi və ixtisar. Həm qısa formada, həm aşkarda olan və gizlində olanı, birincisini, axırıncısını, hər birini bağışla deyərək insan artıq bu duada bağışlanmasını istəyir. Fümə inə beynə səcruxnən ləbuddə minhu fissalə və huvəl cəsədü beynə səcdədir. Və həmçinin sonra namazda iki səcdə arasında bir rükun vardır. İki səcdə arasında oturmaq və orada da ora münasib bir dua gəlmişdir. Orada da Allah Taala'dan məğfirət, rəhmət, hidayət, afiyət və ruzi istənilir. Fə innə hədil umur tətadamman cəlbə xeyrəyi dünya və əxirə. Bu işlər dünya və axirət xeyirlərini cəlb etmək özündə əhatə edir və həmçin dünyada və axirətdə olan şərlərin dəf olunmasını istəmiş olur. Hüzeyfə radiyallahu anhdan gələn rivayətdə Peyğəmbər s.ə.v. iki səcdə arasında bu duanı deyədir. Rabbiğfirli, Rabbiğfirli. Yəni, bu duanı çoxaldardı, təkrarlayardı. Yəni, o demək deyil ki, iki dəfə deyərdi. Yəni, bu duanı çox edərdi. Və həmçinin başqa duada gəlmişdir. Allahümə ğfirli, varhamni, vacburni, vaafini, vahdini, varzuxuni. Allahümə ğfirli, baydını, məni bağışla. Rəhmet, varhamni, vacburni. Cabara düzəltməkdir. Cabara məni düzəlt. Vaafini mənə afiyət verir. Afiyətdə da hər şey əhatə edir. Salamatçılıq, hər şeydə salamatçılıq. Vahdini məni hidayət et, varzuqni mənə ruzi ver. Və sualul məğfirə fihil viqayə min şərri zunub. Allahdan bağışlanma, məğfirət istənildiyi zaman nə deməkdir? Günahların şərrindən qorunmağı istəməkdir. Və sualul rəhmə, amma rəhmətin istənilməsi isə, deməli, xeyirlərin əldə olunması, ihsanın əldə olunmasını istəməkdir. Və sualullah ən yəcburəu fi səddu həcətihi. Və burada düzəlt, məni düzəlt deyildiyi zaman nəzərdə tutulan nədir? Yəni, ehtiyacın ödənməsi və onun sınıqlığının düzəlməsi. Və ən yarudda ali mədəhə minəl xeyri və ən yuavvidahu. Yəni, ötən xeyirləri qaytarması, ötən xeyirlərin əvəzini verməsini istəməkdir. Və sualul afiyə və afiyətin istənilməsi isə bəlalardan, fitnələrdən salamat olmağı və həmçinin imtihanlardan, fitnələrdən qorunmağı istəməkdir. Və sualul hidayə, hidayətin istənilməsi isə fihi təvassul ilə əbvabi səadəti vəl fəlaxi fi dünya vəl əxirə. Dünyada və axirətdə nicatın, səadətin qapılarına yetişməyi istəməkdir. Və sualul rizq və həmçinin ruzi istənilir. Fihi neyl mə bihi qavamul bədə minət da'am və şəra və mə bihi qavamul ruh minəl ilmi vəl iman. Mən ruzi deyildiyi zaman hər ikisini əhatə edir. Həm bədəni ayaqda saxlayacaq şeylərin istənilməsi, yiyəcək və içəcək şeylərin və həmçinin də ruhu ayaqda saxlayan şeylərin istənilməsi, o da elm və imandır. Ruhu saxlayan elm və iman. Fəcəə əhədə dual azim nəşro fi hədil cəlsə cəmiyən əl-usul səadə muhitan bi əbvabil xeyr və bu əzəmətli duada bütün xeyirləri özündə, xeyir qapılarını özündə əhatə edərək gəlmişdir. Həmçinin dünya və axirətdə bütün nicat yollarını əhatə etmişdir. Fəmə ağlama min dua. Nə qədər əzəmətli bir duadır. Nə qədər özündə xeyirləri gözəl şəkildə əhatə etmişdir. Və həmçinin zikirlərdən təşəhbüd zikri. Yəni, bunlar niyə görə mühümdür? Bunların bilinməsi. Bəzən insan görsən, illər namaz qılır, amma namazda oxuduğu zikirlərin mənasını bilmir. Deməli, namazda oxunan zikirlərdən biri də təşəhhüddür. Səhih Müslimdə gəlir. Kən Rasulullah sallallahu əleyhi və səlləm yuəllimuna təşəhhüd kəmə yuəllimuna surə minəl Qur'an. Peyğəmbər sallallahu əleyhi və səlləm bizə Qur'andan surəni öyrətdiyi kimi təşəhhüdü öyrədərdi. Yəni o qədər maraqlanardı. Yəni deməli bu böyük məsələlərdən sayılır. Bəzən insan deyir ki, burada nə var ki, yəni yüngül bir şeydir. Əksinə, məsələn insanlar savabları biləndə yəni, buna daha çox yer ayrılar. Çünki sən bir insana bir zikri öyrədərsən, onu öyrətdiyin zikir nə qədər əməl edərsə, onun savabından azalmadan sənin üçün də gəlir. Fəkənə yəqul ət-təhiyyətul mübarəkətul tayyibətul lillahi. Əs-səlamu aleyk. Əyyuhən nəbiyyə və rəhmətullahi və barəkətul. Əs-səlamu aleynə və alə ibadilləhi salihin. Əşhədu an la iləhə illallah və əşhədu annə Muhammədən Rasulullah. Yəni, ümumiyyət təşəhhüdün formaları var. 6 və yaxud da bəzilər 9 yəni forması gəlmişdir. Yəni, bu da həmçin səhid, əl-mübarəkəti olan.
Və həmçinin Buxari Müslimdə İbn Məsuddan gəlir. Deyir ki, "Kunna idə sallayna xalfən Nəbi sallallahu əleyhi və səlləm, qulna əs-səlamu alə Cibril və Mikail." Biz namaz qıldığımız zaman belə deyirik ki, Cəbrail və Mikailə salam olsun. "Əs-səlamu alə fulan və fulan." Fulan kəsə, fulan kəsə salam olsun. Fəltəfətə iləynə Rasulullah sallallahu əleyhi və səlləm fəqal peyğəmbər sallallahu əleyhi və səlləm bizə yönələrək dedi ki, "İnnəllahu təala huvəs-səlam." Allah təala özü salamdır. Fəidə sallə əhədukum, sizdən bir namaz qıldığı zaman desin ki, ət-təhiyyətu lilləhi və s-salavatu və t-tayyibət. Əs-səlamu aleykə, eyyuhən nəbiyyə və rəhmətullahi və barakatuhu, əs-səlamu aleynə və alə ibadilləhi s-salihin. Fəinnəkum idə qultumuhə əsabət kullə abdin s-salihin fissəmət. Çünki əvvəl, yəni ora bura çevirilər, salam deyərdilər. Ona Peyğəmbərsəm bunu öyrətdi. Siz bunu dediyiniz zaman bizə və bütün salih bəndələrə salam olsun. Artıq sizin dediyiniz salam hər bir göydə və yerdə olan salih bəndəyə çatır. Deməli, başqa formalarda, yəni sabit olmuşdur. Və əkmədu həzi siyas siğatı var fi hədis İbn Məsul. Yəni, bunların içərisində daha əhatəli, yəni üslubu gələn, üslubda gəlan İbn Məsudun öndə keçən hədisdir. Fəyə əkməlu minə sıyğatül vari fi hədis İbn Abbas. İbn Abbasın rivayətində gələn formadan daha bu, yəni əhatəlidir. Və həmçində bir çox elm əhəli arasında məşhur olan da burada. Ət-təhiyyətu lilləhi. Yaxşı, burada mənasını qısaca olaraq götürək, vaxtımıza az qalıb. Ət-təhiyyət. Nə deməkdir ət-təhiyyət? Ət-təhiyyət, təhiyyət sözünün cəmidir. Mənası ət-təazimət deməkdir, təzimlər. Bütün formasında olan təzimlərin hamısı rükü olsun, səcdə olsun, zəlillik olsun, mütilik olsun, Allahın qarşısına sınma. Ha? Yəni, insan özünü zəlil edir, kimi təzim edir? Allaha təzim edir. Demək, bütün təzimlər kimə məxsusdur? Allah. Demək, sən ət-təhiyyətu lilləhi dediyin zaman nəyi fikirləşirsən? Bütün təzimlər kimə məxsusdur? Allaha. Vahdəhu lə şərikə, təkdir, onun heç bir şərik yoxdur. Sonra isə vəssalavatu, ət-təhiyyətu lilləhi, bu aydın oldu. Ət-təhiyyətu, təzimlər lilləhi, Allah üçündür. Vəssalavatu, salavatlar. Salavat burada birinci mənası namazlardır. Namazlar, yəni bütün yəni namazlar, fərz və yaxud nafilə namazlar hamısı Allaha aiddir içərisində. Rükü və səcdə olan hər bir namaz. Və ikinci görüş isə deyir, salavat mənası dua deməkdir. Çünki salat sözünün lüğəvi mənası dua deməkdir. Kullu dəlikə lilləhi. Bütün bunların hamısı Allaha məxsusdur. Allah üçündür. Fə innə mənə salə kullu alilə fələ yusraf şeyu minhə li qeyrih. Və bun, yəni, bunlardan heç birisi Allahdan qeyrisinə yönəlməməlidir. Və dua lilləhi fələ yusraf şeyu minhü li əhədin sivə. Həmçində dua ibadətdirsə, Allahdan qeyrisinə yönəlməlidir. Deməli, ət-təhiyyət aydın oldu. Nə oldu ət-təhiyyət? Təzimlər. Lillahi və salavat, namazlar və yaxud da dualar. Və tayyibət. Tayyibət də tayyibə sözünün cəmidir. Burada nəzərdə tutulan bütün pak deməkdir. Tayyibət, pak şeylər. Bütün pak sözlər və əməllər hamısı Allaha məxsusdur. Yutaqarrabu bihə iləyi, hansı ki onunla Allaha yaxınlaşılır. Və lə yutaqarrabu şey minhə li əhədin sivah və Allahdan qərisində yaxınlaşılmaz. Fəhüvə subhanu yutaqarrabu ilə bi kulli tayyibin qavl əv fəl. Demə Allah tələ bütün hər bir xoş söz və əməllə Allaha yaxınlaşılır. Deməli, bir də götürürük. Ət-təhiyyət nə oldu? Təzimlər. Lillahi Allah üçündür. Əs-salavat. Namazlar və yaxud dualar. Sonra və tayyibə, bütün pak sözlər və əməllər. Əs-səlamu aleykə, eyyuhən nəbiyyə və rəhmətullahi və barakatuh. Sənə salam olsun, ey Peyğəmbər, Allahın rəhməti və bərəkəti olsun. Və bu da Peyğəmbər s.ə.və salamatçılıq, rəhmət və bərəkətlə olunan duadır. Və bu da özü dəlildir ki, Peyğəmbər s.ə.və dua olunur, amma onunla, Allahla yanaşı o çağırılmır, ona dua olunur.
وقول السلام علينا وعلى عباد الله الصالحين فيه دعاء للنفس ولعموم المؤمنين بالسلامة من كل آف هم چند يندك السلام علينا bize salam olsun ve ala ibadillahi salihin ve Allah'ın bütün salih bendelerine. Deməli burada da həmçinin insan həm özü üçün və bir də ümumi möminlər üçün dua etmiş olur ki, onlar da bütün eyiblərdən, naqisliklərdən, afatlardan, bəlalardan salamat olsun. Burada Peyğəmbər sallallahu əleyhi və səlləmin cəvamiül kəlim sayılır. Cəvamiül kəlim də nədir? Yəni qısa sözlərdən ibarət olub, böyük mənaları özündə əhatə edən sözlərdir. Və bəzi elm əhli deyir ki, "Əlləməhum əm yufriduhu bizzikril şərəfi və məzidi haqqi aleyhim, thumma əlləməhum ən yuxassisu ənfusəm əvvələn." Deməli, bəzi elm əhli deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onlara öyrətdi ki, birinci Peyğəmbər sallallahu aleyhi və səlləm özünü zikr eləsinlər, onun şərəfinə görə, Peyğəmbər sallallahu aleyhi və səlləm haqqı böyük olduğuna görə, sonra onlara öyrətdi ki, birinci özlərini xas olaraq dua etsinlər, sonra başqalarına. Çünki insan birinci özü ilə daha çox maraqlanmalıdır. Bəyənə dua lil mu'min yenbəni yekun şamilan lehum. Deməli burada həmişə faydalar və digər hədislərdən faydalar çıxarılır ki, yəni insan əgər özü üçün və həmçində başqaları üçün dua edəcəksə, birinci özü üçün etməlidir. Yəni bəzən olur ki, insan özünə eləmir, o şey dua edir. Yəni ümumiyyətlə o başqa məsələ. Amma nə vaxt ki, yəni həm özü üçün, həm də başqaları üçün dua edəcəksə, birinci özü üçün dua etməli, sonra başqalarını zikr etməli. Sonra bu əşhədən la ilahə illallah və əşhədən Muhammədən abduhu və rasulu. Şəhadət verirəm ki, Allahdan başqa ibadə haqqı olan məbud yoxdur və Muhammed sallallahu əleyhi və səlləm onun qulu və rasuludur. Qulu onu bildirir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin dərəcəsi nə qədər böyük olsa da o yenə quldur. Yəni ona ibadət oluna bilməz, çağırıla bilməz. Və rasulu isə onu bildirir ki, o insanların ən şərəflisi. Çünki Allah Taala'nın verdiyi nemətlər içərisində ən böyük nemət risalət nemətidir. Yəni onu peyğəmbər və rasul etməsidir. Bunlar kifayətlənir. Allah təşkilatını İhlasla.com saytı tərəfindən təqdim olundu.